Salamlar. Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursunun növbəti video çarxı ilə qarşınızdayıq. Bugün haqqında danışacağımız mövzu hibridləşmədir. Hibridləşmə adlı video çarxının içərisində kovalent rabitənin xassələri, polyar molekullar, hibridləşmə, kristal qəfəsinin tipləri, molekulların elektron formulları kimi alt başlıqları nəzərdən keçirəcəyik. Gəlin ilk öncə kovalent rabitənin xassələrindən danışaq. Kovalent rabitənin xassələri dedikdə, rabitənin uzunluğu, enerjisi, tərtibi, polyarlığı, doymuşluğu və istiqamətlənməsi başa düşülür. Bu anlayışların hər birini nəzərdən keçirək. Rabitə uzunluğu dedikdə, atom nüvələri arasında qalan məsafə başa düşülür. Rabitələrin uzunluğu nanometrlə və ya angstremlə ölçülür. Şəkildə gördüyünüz rabitələrin uzunluğu nanometrlərlə verilmişdir. Hidrogen HH rabitəsi, hidrogenin molekul daxili rabitəsinin uzunluğu 0,076 nanometrdir. Digərlərdəki nanometrlə verilmiş qiymətləri görürsünüz. İkinci nəzərdən keçəcəyimiz amil rabitə enerjisidir. Rabitə enerjisi rabitəni qırmaq üçün lazım olan enerjiyə deyilir. Adətən rabitə enerjisini kilojoul bölünsün mol ilə ifadə edirlər. Bu o deməkdir ki, 1 mol maddədəki rabitələri qırmaq üçün lazım olan enerjiyə rabitə enerjisi deyilir. Adətən biz bir rabitənin enerjisindən yox, 1 mol maddədə olan rabitələrin qırmaq üçün tələb olunan enerjidən danışırıq. Bir rabitənin enerjisi isə bu haqda danışmaq rəqəmlərin kiçik olması səbəbindən əlverişli deyil. Rabitənin tərtibi. Kimyəvi rabitəni əmələ gətirən elektron cütləri rabitənin tərtibini müəyyən edir. Belə deyək, burada görürsünüz, azot-azot rabitəsinin əmələ gəlməsində 3 cüt elektron iştirak edir, yəni cəmi 6 elektron və bu səbəbdən 3 qat rabitə yaranıb. Rabitənin tərtibi dedikdə, 2 atom arasında rabitəni yaradan elektron cütlərinin sayı başa düşülür. Bu şəkildə. Rabitənin polyarlığı. Rabitənin polyarlığı, fikir verirsinizsə, rabitəni əmələ gətirən atomların elektromənfilikləri fərqinə əsaslanır. Burada aşağıda bir sıra var. Xlor-xlor rabitəsində rabitənin polyarlığı yoxdur. Çünki rabitəni əmələ gətirən atomlar eyni atomlardır. Digərlərində rabitənin polyarlığı yaranır və burada gördüyünüz kimi həmin polyarlıq get-gedə artır. Bilirsiniz ki, qeyri-polyar kovalent rabitə sonra polyar kovalent rabitəyə keçir, sonra polyarlıq dərinləşir və nəticədə sıra ion rabitəsi ilə bitir. Rabitənin doymuşluğu dedikdə atomun valentli imkanları başa düşülür. Yəni, element neçə rabitə əmələ gətirdikdən sonra öz valent doymuşluğuna çatır. Bu, adətən elementin dövri sistem cədvəlində yerləşdiyi qrupun nömrəsinə bərabər olur. İstiqamətlənməsi. Rabitənin istiqamətlənməsi ona görə vacibdir ki, bu şəkildə gördüyünüz metan molekulunun niyə bu formada olmasını aydınlaşdıraq. Bunu istiqamətlənmə aydınlaşdırır. İstiqamətlənmənin daha təfərrüatlı variantını hibridləşmə mövzusunda nəzərdən keçirəcəyik. İndi isə rabitənin möhkəmliyindən danışaq və bu amillərin möhkəmliyə necə təsir etdiyinə baxaq. Rabitənin möhkəmliyi əsasən onun enerjisi ilə müəyyən olunur. Hansısa rabitəni qırmaq üçün daha çox enerji tələb olunursa, deməli o rabitə daha möhkəmdir. Ümumiyyətlə, burada rabitənin uzunluğunun artması möhkəmliyə mənfi təsir göstərir, tərtibinin artması müsbət təsir göstərir, yəni 3 qat rabitələr, 2 qat rabitələrdən, onlar da 1 qat rabitələrdən daha möhkəm olur. Polyarlıq yenə də rabitənin möhkəmliyini artırır, çünki burada ümumiyyətlə, qarşılıqlı təsirin tipi dəyişir, yəni kovalent rabitədən artıq ion-ion qarşılıqlı təsirinə, yəni elektrostatik cazibə qüvvəsinə doğru bir dəyişmə baş verir və buna görə də əlavə, belə deyək, cazibə qüvvələri formalaşdığı üçün rabitənin möhkəmliyi artmış olur. Doymuşluq və istiqamətlənmənin möhkəmliyi ilə birbaşa əlaqəsi yoxdur. Polyar molekullar. Polyar molekullardan danışmadan öncə, gəlin rabitənin polyarlığından danışaq. Polyarlıq nədir? Qeyri-polyar, polyar və ion rabitələr bir-birindən necə fərqlənir? Burada şəkildə birinci qırmızı kürələr qeyri-polyar kovalent rabitəni təmsil edir. Elektron cütü molekulda atomlar arasında bərabər paylanmışdır. Hər hansı bir atoma doğru elektron buldunun sürüşməsi halı müşahid olunmur. İkinci şəkildə gördüyünüz kimi B atomuna doğru elektron buldunun sürüşməsi var və bu sürüşmə baş verdiyi üçün bu rabitə artıq polyar kovalent rabitədir. Bildiyiniz kimi, elektron
bulutunu özne taraf celb eden, yani öz etrafında elektron bulutu toplayan element adeten diğerinden elektromenfilik cihetten daha güçlü olur. Üçüncü rabite ise iyon rabitedir. Burada fikir verirsiniz ise artık bir atomu elektron bulutunun tamamını öz etrafında toplayıp ve menfi yüklü iyona çevrilip elektronunu yitirmiş A ise artık müsbet yüklü bir iyona çevrilmiştir. Bizim polyarlıq dediğimiz mesele bu ortadaki molekuldan danışırıq nedir? Polyarlıq odur ki, elektromenfiliği daha yüksek olan element atomu, elektromenfiliği daha az olan element atomundan elektronu özden tərəf çekir ve bunun neticesinde molekulda dipol forma aşır. Yani belə demek mümkünse molekul bir magnete benzer. Yani molekulun bir tarafı menfi, diğeri ise müsbət yüklənmiş olur. Bu zaman adeten zayıf atomun yerleştiği tarafdaki hissə müsbət yüklənir. Müsbət güclü atomun yerleştiği tarafdaki hissə isə mənfi yüklənmiş olur. Lakin yuxarıda bir qeyd var. Deyir, rabitelerin polar olması hələ molekulun polar olacağı demək deyil. Deməli, rabitenin polarlığı ilə molekulun polarlığını bir-birindən fərqləndirmək lazımdır. Bu nə deməkdir? Məsələn, gəlin elə su molekulu nəzərdən keçirək. Su molekulunda hidrogen-oksigen rabitəsində elementler fərqli olduğu üçün rabitə polyardır. Polar olduğu üçün molekulda da həmin rabitədən ikisi yerləşdiyi üçün molekulunda polar olmasını düşünmək olar. Tabii ki belədir. Çünki molekuldan bir simetriya müstəvisi keçirdiyiniz zaman, yəni hidrogenlərlə oksigen arasından bir simetriya müstəvisi keçirdiyiniz zaman görürsünüz ki, müstəfinin aşağı hissəsində, yəni oksigenə tərəf hissəsində molekulun mənfi yükü toplanıb, yuxarı tərəfində isə müsbət yük toplanıb və bu molekul bir maqnitə bənzəyir, ona görə də polyardır. Aşağıda metal molekulunda karbon-hidrogen rabitəsi elektromənfilikler farklı olduğu için yine de polyardı, az da olsa, ama molekul özü geri polyardı. Niye? Çünkü molekulun quruluşuna baktığımız zaman oradan hansısa bir müstəfi keçirip onun mənfi ve müsbət yüklərini ayrı taraflara sala bilmirik. Bu molekul fəza simetriyasına malik olduğu için siz molekula hansı tərəfdən yaxınlaşsanız da sizi hidrogenin məxsus olduğu müsbət yük karşılayır. Mənfi yük isə molekulun mərkəz hissəsində, yəni karbonda toplanmışdı. Və deməli bu molekul polyar deyil, qeyri-polyar bir molekuldur. Aşağıda isə xətti quruluşlu karbon dioksid göstərilmişdir. Burada yenə simetriya müstəvilərini keçirəndə görürsünüz ki, mənfi və müsbət yüklər bir-birindən ayrılmır və buna biz mənfi müsbət yüklərin mərkəzlərinin üst-üstə düşməsi hadisəsi deyirik və ona görə də bu molekulumuz da bizim qeyri-polyar olur. Çünki siz müstəfini buradan keçirdiyiniz zaman oksigen atomlarının yerləşdiyi tərəfdəki mənfi yüklər özleri, öz aralarında simetri təşkil edir. Bizim isə lazımdır ki, hidrogen floriddə olduğu kimi mənfi və müsbət yüklər bir-birinin qarşısında dayansın. Fikir verin, burada simetriya müstəfisini buradan keçirəndə, yəni yuxarıdan aşağı doğru bir müstəfi çəkəndə, müsbət yüklər bir tərəfdə, mənfi yük isə molekulun digər tərəfində qalır. Növbəti nəzərdən keçirəcəyimiz mövzu hibridləşmədir. Hibridləşmə mövzusunu əyani bir misal üzərində izah etməyə başlayaq. Təsəvvür edin ki, bir kek bişirmək üçün sizə 3 yumurta və bir miqdar un lazımdır. Bu zaman siz yumurtalardan və undan onların heç birinə bənzəməyən tam yeni bir məhsul, yəni kek əldə etmiş olursunuz və sizin aldığınız keksin kütləsi yumurtaların və unun kütlələrinin cəminə bərabər olur. Burada qeyd olunmalı olan məqam odur ki, molekullarda da buna bənzər hal baş verir. Daha doğrusu, molekulları əmələ gətirən mərkəz atomda. Yəni, orbitallar bir-birləri ilə görüşürlər, bir-birlərinə qarışırlar və onların heç birinə bənzəməyən yeni orbitallar formalaşdırırlar. Necə ki, bizdə öncə yumurta və un var idi, alınan son məhsul nə yumurtaya, nə də una bənzəyirdi. Burada da ona bənzər bir hal mövcuddur. Yəni iki orbital, məsələn S orbitalından P orbital qarışır, iki dənə, yəni valideynlərinin sayına bərabər sayda hibrid orbitallar əmələ gəlir və onlar formasına görə heç bir orbitala bənzəmirlər. Məhz bu hadisənin adına hibridləşmə deyilir. Sonra təbii ki onlar bir-birini dəf edərək 180 dərəcəli bucaq altında yerləşəcəklər. Bu bizim növbəti slaydın mövzusudur. İndi gəlin hibridləşmənin tipləri ilə tanış olaq. Hibridləşmənin ilk nəzərdən keçirəcəyimiz tipi SP hibridləşmədir. SP hibridləşmə zamanı
moleküldeki, daha doğrusu atomdaki, molekül əmrə gətirən mərkəz atomdaki elektronlar heyecanlanma nəticəsində müxtəlif orbitallara düşür. Məsələn, burada elektronların biri 2s-dədir, digəri 2p-dədir. Və bunlar hibridləşməyə uğrayırlar və nəticədə 2s, belə demək mümkünsə s və p orbitallar yerinə 2 dənə sp hibrid orbital əmələ gəlir. Bunu şəkildə belə təsvir etdik. S və p orbitallar bu şəkildə görüşdülər və 2 dənə sp hibrid orbital əmələ gəldi. Yenə də yadda saxlayırıq ki, yeni əmələ gələn nəsillərin sayı valideynlərinin sayının cəminə bərabər olur. Yəni S və P cəmi 2 orbital hibridləşməyə iştirak edibsə, nəticədə SP hibrid orbitallarının sayı da 2 dənə olmalıdır. Burada bir də bunların fəzada yerləşməsi var. Hibridləşmə baş verəndən sonra bu hibrid orbitalların baş hissələri eyni yükdə olur. Yəni mənfi yükdə. Onlar bir-birini dəf eləyirlər, yəni bir-birindən maksimum uzaqlaşmağa çalışırlar və bunun nəticəsində onların arasındakı bucaq 180 dərəcə olur. Burada aşağıda bir nümunə var. Berilyum klor 2 molekulunda mərkəz atom, yəni bu berilyumun hibridləşmə halı sp hibridləşmə olduğu üçün molekulda atomlar arasındakı bucaq 180 dərəcəli bir bucaqdır. Yəni biz az öncə dedik ki, molekulun fəza formasını nə müəyyən edir? İndi aydınlaşdırırıq ki, hibridləşmə tipi molekulun fəza formasını birbaşa olaraq müəyyənləşdirir. Digər bir hibridləşmə tipimiz sp2 hibridləşmədir. Adından da göründüyü kimi 1s və 2p orbitalın iştirakı ilə yaranan hibridləşmədə yekun nəsillərin sayı 3 ədəddir, yəni də valideynlərinin sayı qədər. Şəkildə də görürük, s orbital 2p orbitalla birlikdə hibridləşir və nəticədə 3 dənə sp2 hibrid orbital əmələ gəlir. Sonra əmələ gələn sp2 hibrid orbitalları fəzada bir-birlərini maksimum dəf edərək 120 dərəcəli bir müstəfi bucaq formasında yerləşirlər. Bu arada qeyd etmək lazımdır ki, hibrid orbitalın əmələ gətirdiyi rabitə normal orbitalın əmələ gətirdiyi rabitədən daha davamlı olur. Bunun səbəbi örtülmə sahəsinin çox olmasıdır. Və siz bilirsiniz ki, orbitalların bir-birini örtmə sahəsi nə qədər çox olursa, rabitə bir o qədər daha davamlı olur. Növbəti hibridləşməmiz sp3 hibridləşmədir. Adından göründüyü kimi bu hibridləşmədə bir s orbital iştirak edir, 3 ədəd də p orbital iştirak edir. Sp3 hibridləşmə zamanı 4 ədəd yeni nəsil hibrid orbital əmələ gəlir və bu hibrid orbitallar bir-birlərini maksimum şəkildə dəf edərək tetraedrik bir struktura belə deyək də çevrilirlər. Və bu tetraedrik strukturun mərkəzində mərkəz atom yerləşir. Orbitallar isə onun təpələrinə doğru yönəlmiş olur. Arada qalan bucaq 109 dərəcə 28 dəqiqə təşkil edir. Bu hibridləşmə formasına biz rast gələ bilirik metanda, amoniak molekulunda, suda və s. Bu gördüyünüz metan molekuludur. Mərkəzdə karbon, kənarlarında hidrogen yerləşən bir molekul. Hibridləşməni bitirmədən öncə bir suala cavab vermək istəyərdim. Sual verilə bilər ki, biz necə müəyyən edəcəyik ki, məsələn, bu molekulda hansı hibridləşmə var? Bunun üçün ən yaxşı variant bu videodakı valent bucaqlarını yadda saxlayın və molekulun valent bucağına uyğun olaraq hibridləşmə tipini müəyyənləşdirin. Və ya daha dərinə getmək istəyirsinizsə, atomun elektron konfigurasiyasını qurub, onun valent təbəqəsində necə bir vəziyyət olduğuna baxın. Yəni, oradakı vəziyyət sp hibridləşməyə mi imkan verir, sp2-yə mi, yoxsa sp3-əmi? Yəni, bizim az öncə nəzərdən keçirdiklərimizə baxaraq onu müəyyənləşdirə bilərsiniz. Məsələn, mən bir əvvəlki bura qayıdıram. Fikir verin, bizdə xarici elektron təbəqəsində S-də 1 elektron, P-də 3 elektron var idi. Yəni, burada deməli, S, P, 3 yarana bilər. Ola bilsə ki, S-də 1, P-də tutaq ki, 2 elektron qalır, bu zaman sp2 yaranır. Və başqa hibridləşmə halları da təbii ki, mövcuddur. Əgər D orbital iştirak eləyəcəksə, o zaman sp3, D kimi hibrid orbitalların da formalaşmasından danışmaq olar. Növbəti misal, növbəti slayt daha doğrusu kristal qəfəsinin tipləridir. Və bu arada bizim burada danışmadığımız bir məqam qaldı. Su amoniak molekulunun niyə valent bucağı metanın valent bucağından fərqlənir? Bunları məşqələ saatında orada bizim vəsaitlərimiz hesabına izah etməyə çalışacağım. Çünki onu burada üç ölçülü formada slaydın içərisində izah etmək biraz alınmır. Video əlavə eləyə bilərdim. Sadəcə istəmədim slaydımızı çox yüklüyüm. Onu məşqələ saatımızda əlavə nəzərdən keçirərik.
Burada dedik ki, kristal qəfəsin tipləri. Əvvəla kristal qəfəs nədir? Yəni, kristal qəfəs, burada bu şəkildə modellər də var, maddənin strukturudur. Yəni, maddənin əmələ gəlməsi zamanı atomların tutduqları yerdir, kristal qəfəs. Tutaq ki, məsələn, belə bir kristal qəfəsdən danışırıqsa, burada bu qara kürələr atomların qəfəsdəki yerlərini təmsil edir. Cürbəcür fərqli formada kristal qəfəslər mövcuddur və bunları biz kürə mil modellərini sinif şəraitində özümüz hazırlaya bilirik. Amma bilməliyik ki, bütün maddələr kristalik quruluşda olmur. Amorf quruluşda olan maddələr də var. Deməli, mikroskopik səviyyədə atomları və ionları nizamlı düzülən maddələrə kristal maddələr deyilir. Əgər hər hansı bir maddədə bu cür nizamlı bir düzülüş yoxdursa, ona amorf maddə deyilir. Baxın, burada aşağıda iki sxem təsvir olunub. Birincidə kristal bir maddə var, ikincidə isə amorf maddə var. Amorf və kristal maddələr bir-birindən bir çox xüsusiyyətinə görə fərqlənir. Bir çox fərqli xüsusiyyətləri var. Bunlar haqqında ilk öncə onu demək lazımdır ki, kristal maddələrin konkret bir ərimə qaynama nöqtələri olur, amma amorf quruluşlu maddələrdə isə bu cür konkret, yəni müəyyənləşdirilmiş ərimə qaynama temperaturu olmur. Onlar hətta müəyyən ərimə temperaturu intervalında, yəni hansı temperaturdan hansı bir temperatura qədər əriyirlər. Yəni, konkret bir ərimə temperaturu onlar üçün xarakterik deyil. Bu şəkildə bunları fərqləndirək. Təbii ki, başqa fərqləri də var, amma sadəcə bu qədər yetərlidir. Molekulyar kristal qəfəslər mövcuddur. Bu kristal qəfəslərin düyün nöqtələrində molekullar yerləşir. Soruşsanız ki, düyün nöqtəsi nədir? Düyün nöqtəsi, baxın, bu qırmızı-qara kürələrin yerləşdiyi yerlərdir. Onlara biz kristalın düyün nöqtələri deyirik. Fikir verirsiniz, orada molekullar yerləşirsə qəfəs olur, molekulyar kristal qəfəs. Orada metal atomları və ionları yerləşirsə qəfəs metal kristal qəfəs sayılır. Orada əgər atomlar yerləşəcəksə atom kristal qəfəsdən danışırıq. Orada ionlar yerləşirsə artıq bu ion kristal qəfəs demək olur. İndi isə molekulların elektron formullarından danışaq. Biz bunun haqqında öncəki slaytda, öncəki videoda qeyd etmişdik. Burada dedik ki, oktet və dublet qaydasına uyğun olaraq tamamlanma mövcuddur. Hidrogen üçün tamamlanma dublet qaydasına uyğun baş verir. Karbon üçün tamamlanma isə gördüyünüz kimi oktet qaydasına uyğun olaraq baş verib. İndi, əgər biz bu halqaları kənara qoysaq, bu şəkildə təkcə nöqtələrdən ibarət bir formul alırıq və buna molekulun elektron formulu deyilir. Baxın, adı bənzər ola bilər. Yəni, atomun elektron formulu və molekulun elektron formulu bir-birindən çox fərqli anlayışlardır. Demək olar ki, heç bir-birinə yaxın gələn anlayışlar deyil. Yəni, bu şəkildə bunları bilmək lazımdır. Molekulların elektron formulları bu şəkildə nöqtələrlə göstərilir. Atomların elektron formullarını isə biz keçən bölmədə atomun quruluşunu nəzərdən keçirmişdik. Onlar tamam ayrı bir mövzu idi. Burada bir də həmin o nöqtələrin yerinə xətlər qoya bilərsiniz. Kovalent rabitəni ya iki nöqtə ilə ya da bir düz xətlə göstəririk. Bunu da qeyd eləmiş olaq. Və həmin o xətləri də qoyduğun zaman artıq molekulun struktur, yəni quruluş formulu alınmış olur. Yəni bu öncəki fikir verirsinizsə elektron formuldur. Bu xətlər nə olan isə onun quruluş formuldur. Və bitdi. Nə edəcəyinizi bilirsiniz. Uzatmaq istəmirəm. Videonun altında quiz var. İşləsəniz, videoda öyrəndiyiniz bilikləri o quiz hesabına yoxlaya bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.